Hər birinizi salamlayıram. Mən Starə Müzəffər kanalıma xoş gəlmisiniz. Nəhayət, nəhayət hamının gözlədiyi o an və o video Azərbaycan tarixi videolarımıza davam edirik. Biz axırıncı dəfə qalmışdıq Azərbaycan tarixinin Ağqoyunlu və 15-ci əsr sosial-iqtisadi həyatda. Bugün başlayırıq, Səfəvlərdən danışacağıq, Səfəvlərin Ərdəbil hakimliyi və bütün 16-cı əsr boyu Səfəvlər dövlətində baş verən hadisələrdən. Video biraz uzun ola bilər, çünki 16-cı əsrə əhatə edir. Bu arada Səfəvlərin 16-cı əsrində mütləq şəkildə qəbulda sual var, ona görə diqqətli olun. Mövzunun testləri Instagramda paylaşılacaq, ona görə bizi Instagram hesabından da izləyə bilərsiniz. Instagram hesabımızı burada aşağıya yerləşdirirəm. Bu qədər. Başlayırıq. Ərdəbil hakimliyi harda yaranıb? Təbii ki, Ərdəbildə yaranıb. Kim yaradıb? Məsələ budur. Birinci ona baxırıq. Ərdəbil hakimliyində biz şeyxlərdən danışacağıq. Yaradan Şeyx Səfiyəddin. Şeyx Səfi də deyirlər, Səfiyəddin də, Şeyx Səfiyəddin İshaq. Neçənci əsrdə yaranacaq Ərdəbil hakimliyi? 13-cü əsrdə. Niyə 13-cü əsrdə? Biz 13-cü əsr Azərbaycan tarixinə baxanda Azərbaycanın Monqolların yürüşlərini görürük və bu 13-cü əsrin sonlarında baş verib. 13-cü əsrin sonlarında Azərbaycan tərkibində də Hülakülər dövlətinin və Hülakülərin ümumiyyətlə Monqolların Azərbaycanda yeritdiyi əsas siyasət bundan ibarət idi ki, yerli feodalların sıxışdırılması və köçəri Monqolların onlardan üstün yerə qoyulması. Belə olduqda istər istəməz əhali narazılıq edəcək və bu narazılıq olanda əhalinin təbii olaraq bu narazılığından istifadə edib onları öz tərəfinə çəkmək lazımdır. Bunu da necə çəkəcəksən? Şeyx Səfiyəddin İshaq deyir ki, bütün Azərbaycanda yaşadığımız bu problemlərin səbəbi sünni hökmdarlardadır. Çünki biz bilirik ki, Hülakülər əslində Qazan xan dövründə İslamı qəbul edirlər, amma bu sünni İslam yolundadır. Ərdəbil hakimliyi isə, yəni Şeyx Səfiyəddin isə birbaşa şiəlik yolu ilə öz təriqətini genişləndirir. 13-cü əsrin sonunda yarandı. Şeyx Səfiyəddindən sonra təriqət rəhbərliyinə gələcək Şeyx Cüneyd. Şeyx Cüneydin təriqət rəhbərliyi dövrü olacaq 1447-ci ildən 1460-cı ilə qədər. Həmən dəqiqə biz yadımıza salmalıyıq ki, 1447-1460-cı illər aralığında Azərbaycan hansı dövlətin tərkibindədir? Buradan bir dənə yazırıq Qaraqoyunlu. Sonra yadımıza salırıq ki, Qaraqoyunlu dövləti hansı illər aralığında mövcud olub? 1410 və 1468-ci illərdə. Deməli, bunun hakimiyyət dövrü Qaraqoyunluların dövrü düşdü. Yaxşı, Qaraqoyunlu hökmdarı kimdir o dövrdə? Cahanşah. Təbii olaraq Cahanşah baxır ki, yeni bir təriqət meydana çıxıb, əhali bu təriqəti mənimsəyib, təriqətə yaxınlaşırlar. Təbii, neyniyək? Bu təriqəti aradan götürək. Özümüzə qarşı bir təhlükə hesab edirik bu təriqəti. Ona görə 1449-cu ildə məktub yazır WhatsApp-dan, 1444-də Şeyx Cüneydə Cahanşah ki, bəs Ərdəbildən çıx. Şeyx Cüneyd oxuyur, deyir ki, yaxşı, sən çıxıram. Əslində, niyə çıxır? Yəni, səbəb çox açıqdır. Çünki o dövrdə sən kiçik bir təriqət olaraq böyük bir dövlətin qüvvələri ilə qarşılaşmaq iqtidarında deyilsən. Ona görə heç nə demir. Cüneyd deyir, yaxşı, mən çıxıram Ərdəbildən. Cüneyd Ərdəbildən çıxır, gedir üzü Anadoluya doğru, nə bilim, Mesopotamiya doğru, orada biraz təriqəti genişləndirir. Hətta Anadoluya gedir, o dövrdə Qaraqoyunların təbii ki düşməni olan kimlər var? Ağqoyunlar var. Gedir Ağqoyunlarla qohum olur, Uzun Həsənin bacısı Xədicə bəyimlə evlənir. Xədicə bəyimlə evlənəndən sonra, biraz gücün toplayandan sonra 1460-cı ildə qayıdır Azərbaycana. 1460-da Şirvan və Dağıstan üzərinə yürüş eləyir. Artıq Şeyx Cüneyd Şirvana yürüş eləyəndə, digər tərəfdə də Azərbaycanda hələ Şirvanşahlar dövləti qalıb, Şirvanşahlar da bir həyəcan təbili çalır ki, neynəmək lazımdır? Şeyx Cüneydi durdurmaq lazımdır. Necə durdurmaq lazımdır? Şirvanşahlar da o dövrdə hakimiyyətdə birinci Xəlulullahdır. Xəlulullah zəng eləyir Cahanşaha ki, bəs belə-belə Cüneyd qoşunla gəlib Şirvana, neyniyək? Cahanşah deyir ki, heç nə, neyniyəcək? Birləşək Cüneydə qarşı. 1460-cı ildə bir tərəfdə Qaraqoyunlar və Şirvanşahlardır, yəni Cahanşahla Xəlulullah. Digər tərəfdə isə bizim bu Cüneyddir. Döyüşümüz Samur çayı sahilində baş verən döyüşdür. Bu döyüşdə Cüneyd məğlub olacaq, Cüneyd öldürüləcək. Şirvanşahlar və Qaraqoyunların birləşmiş qüvvələri qalib gələcəklər. Şeyx Cüneyddən sonra təriqət rəhbəri vəzifəsinə gələcək Cüneydin oğlu Heydər. İki dənə şey yazdım, bütün lövhəni tutdum. Nəysə, lövhəmizi silək. Biraz da balaca-balaca yazaq ki, yerləşsin. Cüneyddən sonra təriqət rəhbərinə gələcək Şeyx Heydər. Amma Şeyx Heydər də təriqət rəhbərinə gəlməsi üçün təbii ki, Uzun Həsənin dəstəyindən istifadə eləyəcək. Heydərin təriqət rəhbərliyi dövrü Şeyx Heydər 1460-dan 1488-ci ilə qədərdir. Bu 1468-69-cu illərdə Ağqoyunlara kömək eləyib.
Kimlərə qarşı? Teymurilərə qarşı. Biz bilirik ki, Ağqoyun dövləti yeni yaranında 1468-ci ildə Teymuri Əbu Səid yürüş edir Ağqoyunların üzərinə ki, biz Qaraqoyunlardan müttəfiq idik, siz Qaraqoyunları süquta uğratdınız, biz gəldik onların dövlətçiliyini bərpa eləməyə. Həmin bu mübarizədə Ağqoyunlu Uzun Həsənə Şeyx Heydər kömək eləyəcək, yəni öz dayısıdır, burada elə bir problem yoxdur. Bundan sonra 1470-ci ildə Uzun Həsənin köməkliyi ilə gələcək Ərdəbildə irsi taxta oturacaq. İrsi taxt. Yəni yerləşdi orada. Heydərin dövründə nə baş verəcək Ərdəbil hakimliyində? Hərbi qaydada təşkil olunacaqlar. Yəni o vaxta qədər biraz dini təşkilat idisə, artıq hərbi qaydada təşkil olunmağa başlayırlar. Qızılbaş adlanmağa başlayırlar. Başlarına 12 imamın şərəfinə bu 12 zolaqlı çalma bağlayırlar və olurlar Qızılbaş. Şeyx Heydərin 3 dəfə 1488 axırıncıdır. 1483, 1487 və 1488-ci illərdə yenə Şirvan və Dağıstana yürüşləri var. Bu arada Şeyx Heydər də Ağqoyunlarla qohumdur ha. Yəni Cüneyd Uzun Həsənin bacısı ilə evlənmişdirsə də, Heydər Uzun Həsənin qızı Aləmşah bəyimlə evlənmişdir ki, sonradan bu İsmailin anası olacaq. Şirvan və Dağıstana yürüş eləyir. Yenə belə olanda bir tərəfdə bizim Şeyx Heydərdir. Digər tərəfdə də həmin dövrdə Azərbaycanda mövcud olan dövlətlər. Hansı dövlətlərdir bunlar? Şirvanşahlar. Şirvanşahlar da hakimiyyətdə Fərrux Yasərdir. Və Ağqoyunlar. Ağqoyunlarda da artıq hakimiyyət dəyişib, yəni Uzun Həsən gedib, Uzun Həsəndən sonra hakimiyyətə Sultan Yaqub gəlir. Həmin bu Sultan Yaqub və Fərrux Yasər birləşirlər 1488-ci ildə Şahdağ yaxınlığında döyüşdə, Şahdağ döyüşündə Şeyx Heydər məğlub eləyirlər, Şeyx Heydər öldürülür, Fərrux Yasər və Sultan Yaqubun birləşmiş qüvvələri qalib gəlir. Şahdağ döyüşündən sonra, bu arada Tabasaran da yaza bilərlər, heç bir problem yoxdur, eyni şeydir. Şahdağ döyüşündən sonra Sultan Yaqub Ərdəbildə mülklərə müsadirə eləyəcək və Şeyx Heydərin sağ qalan övladlarını və bacısı Aləmşahı da zindana saldıracaq İstəxır qalasına. Qalan övladlar kimdir? İbrahimdir, İsmaildir, Sultan Əlidir, bir də Pərixandır. Bu İbrahim tez öləcək, İsmailin zaten bir yaşı var, bir dənə qalıb Sultan Əli. Bunlar həbsdədirlər. Nə vaxt çıxacaqlar həbsdən? 1492-ci ildə Ağqoyunlarda hakimiyyətə Rüstəm Mirzə gəlmək istəyir. Rüstəm Mirzə 1492-ci il Bərdə döyüşündə mübarizə aparır Baysunqurla. Amma bu mübarizədə ona bir kömək lazımdır. Kömək kimdir? Təbii ki, gedir bu Ərdəbildən Sultan Əlini çıxarır. Ərdəbil nədir? Həbsdən daha doğrusu İstəxirdən Sultan Əlini çıxardır. Sultan Əli ilə müttəfiq olur və Baysunquru Bərdə döyüşündə məğlub eləyirlər. Bunlar qalib gəlirlər. Lakin 1492-ci ildə bu hadisə baş verir. 1494-cü ildə Rüstəm Mirzə görür ki, yəni mən zaten bunlardan istifadə elədim. Artıq yəni Ərdəbil hakimliyi mənim üçün də bir təhlükədir və bu təhlükəni aradan qaldırmaq lazımdır. Necə aradan qaldıracaq? 1494-cü ildə keçmiş müttəfiqlər arasında Şəməsi döyüşü baş verəcək. Şəməsi. Keçmiş müttəfiqlər kimdir? Rüstəm Mirzə, Ağqoyunlu və Ərdəbil hakiminin həmin dövrdəki şeyxi Şeyx Sultan Əli. Döyüşümüzün adı Şəməsidir. Rüstəm Mirzə qalib gəlir, Sultan Əli məğlub olur, Sultan Əli öldürülür və Şəməsi döyüşündən sonra da bu dəfə Rüstəm Mirzə Ərdəbilə daxil olur, mülkləri müsadirə eləyir. Ondan sonra ümumi olaraq Ərdəbil hakimliyinə qarşı bir təqiblər başlayır. Bu təqiblər nəticəsində bircə dənə sağ qalmış nümayəndə var, o da İsmaildir. İsmaili yaxşı-yaxşı qoruyurlar ki, əgər İsmail olmasa təriqətin 200 illik bir əməyi heçə getmiş olacaq. İsmaili qoruyurlar, İsmail gəlir, 13 yaşına çatır. 1500-cü ildə Gilanda saxlayırlar bu arada İsmail. 1500-cü ildə İsmail gedir 1500. Bunu 5 eləyə, bunu da bu. Ərzincanda müşavirə keçirir. Yazaq bura İsmail. İsmail Ərzincanda müşavirə keçirir və bu müşavirədə öz tərəfdaşlarından soruşur ki, iki dənə düşmənimiz var həmin dövr Azərbaycanda. Biri Ağqoyunlardır, biri də Şirvanşahlardır. Hansıların üzərinə yürüş eləyək? Deyirlər ki, gəlin gedək birinci Şirvanşahların üzərinə. Ona görə Ərzincandan gəlirlər 1500-cü il Cabanı döyüşü. Səfəvilər, yəni Səfəvi deyə bilərik də problem deyil, dövlət deyil onsuz da. Səfəvilər və Şirvanşahlar arasında Şirvanşahlar məğlub olur, Səfəvilər qalib gəlirlər. Fərrux Yasər Cabanı döyüşündə öldürülür. Yəni bir növ İsmail babasının və atasının intiqamını Şirvanşahlardan almış olacaq. 1501-ci ilin yazında Bakı qalasını tutacaq, Şirvanşahların xəzinəsinin bir hissəsini ələ keçirəcək. Gülüstan qalası üzərinə yürüşə qalxanda xəbər gələcək ki, bəs Ağqoyunlu hökmdarı Əlvənd Mirzə
cənubdan hərəkətə başlayıb, Təbrizdən hərəkətə başlayıb, üzü şimala doğru gəlir. Belə olanda bir dəfə də soruşur öz tərəfdaşlarından ki, bu dəfə Gülüstan qalasını istəyirsiniz, yoxsa Azərbaycanı? Onlar da deyir ki, biz Azərbaycanı istəyirik, zaten Azərbaycanı əldə eləsək, Gülüstan qalası da bizim olmuş olacaq, onu da Şirvanşahları məğlub eləmişik. Ona görə düşürlər aşağı 1501-ci ilin payızında Şərur döyüşü baş verir. Şərur döyüşündə bir tərəfdə İsmayıldı, digər tərəfdə Ağqoyunlu Əlvənd Mirzədir. Əlvənd Mirzə bu döyüşdə məğlub olacaq, İsmayıl qalib gələcək, Ağqoyunlu dövlətinin birinci qolu süqut eləyəcək, İsmayıl daxil olacaq Təbrizə və 1501-ci ilin yazında 1501-ci ilin payızında Təbrizdə yeni bir dövlət yaranacaq. Səfəvi dövləti 1501-dən 1736-cı ilə qədər mövcud olmuş olacaq bu dövlət. Bu hissəyə qədər gördüyümüz hər bir şey 1501 şərirdə daxil olmaqla Səfəvilərə aiddir, amma Səfəvilər dövlətinə aid deyil. Ona görə testlərdə diqqətli olun. Bəzən yazırlar Səfəvilər və yaxud Səfəvilər dövləti, bəzən də yazırlar İsmayıl və yaxud Şah İsmayıl. Ona görə bunu qarışdırmamaq lazımdır. İndi danışacağıq Səfəvilər dövlətindən. Ümumi olaraq 16-cı əsrdə Səfəvilər, ümid edirəm, video çox uzun olmaz. Nəysə, tez-tez danışıram zaten. Sonra da deyirlər ki, müəllimə, tez-tez danışırsınız, başa düşə bilmirik. Mən tez-tez danışmasam, yavaş-yavaş danışsam, bu video haradasa gəlib 2 saada çıxacaq. Sonra da baxmayacaqsınız ki, videonun müddəti uzundur. Yox. Səfəvi dövləti. Səfəvi. 1501 1736-cı ilə qədər mövcud olub. Qısa məlumat verək Səfəvi dövləti haqqında. 3 dənə paytaxtı var. İndi onları buradan yazacağım. Birinci paytaxt 1501-dən 1555-ci ilə qədər Təbriz dövrü hesab olunur. İkinci 1555-1598 Qəzvin dövrü hesab edilir. Üçüncü dövrü isə 1598-ci ildən 1736-cı ilə qədər mövcud olan İsfahan. Başlayaq. 16-cı əsrdə biz kimlərdən danışacağıq Səfəvi dövlətindən? Birinci, təbii ki, Şah birinci İsmayıldan. Birinci İsmayıl. Şah İsmayıl hakimiyyətdə olub 1501-1524-cü illər aralığında. Birinci Şah İsmayılın daxili siyasətindən danışsa, nə danışaq daxili siyasətindən? Ağqoyunlu ilə mübarizəsi var, düz onu tam daxili siyasət götürə bilmərik, amma hər ikisi Azərbaycan dövlətidir, deyə elə olsun daxili siyasət. 1501-1524-cü illər aralığında hakimiyyətdədir. 1503-cü il Alma Bulağı döyüşü. Alma Bulağı döyüşündə Ağqoyunlu'nun ikinci qolunda məğlub edilməsi, xətt çəkdiyi Ağqoyunlu'nun üzərindən və Səfəvilər Ağqoyunlu'nu məğlub edəndən sonra Murad Mirzəni Ərəb İraqını ələ keçirirlər. Ərəb İraqını yadınızda saxlayın. Sonra bunlar 1504-cü ildə Osmanlı Sultanı II Bəyazid ilə dostluq əlaqələri saxlayırlar. Bir-birlərinə ata oğul deyə müraciət edirlər. Bunu yadımızda saxlayırıq. Sonra 1510-cu ildə Dərbənd, Dağıstan bu ərazilər tabi edilir. Şirvanşahlar dövləti asılı vəziyyətə salınır. Diqqətli olun, biz normalda Şirvanşahların asılı vəziyyətə salınmasını düşünürdük ki, bu Səfəvilər dövründədir də, yəni İsmayıl o zaman şah deyildi, amma İsmayılın şahlıq dövründə də Şirvanşahların asılı vəziyyətə salınması kitablarımızda qeyd olunub. 1510-cu ildə başqa bir döyüşümüz də var. Bu da Mərv döyüşüdür. Mərv döyüşü Səfəvilərlə Şeybanilər arasında olan döyüşdür. Mərv döyüşündə Şeybanilər məğlub olur, Səfəvilər qalib gəlirlər və Səfəvilər Xorasanı ələ keçirir. Xorasan da önəmli ərazidir, yadda saxlayaq. Xorasanı ələ keçirir və Amudəryadan Fərat çayına qədər olan ərazilər keçir Səfəvilərin hakimiyyətinə və Səfəvilər dövləti bir imperiya çevrilmiş olur. Belə olduqda təbii olaraq yavaş-yavaş digər dövlətlərlə də düşmənçilik münasibəti başlayır. Bu dövlətlərdən biri də Osmanlıdır. Ümumiyyətlə Osmanlıda da həmin dövrdə artıq hakimiyyət dəyişikliyi baş verib, Bəyazit hakimiyyətdən gedib Səlim gəlib birinci Səlim hakimiyyətə və istər-istəməz bu iki dövlət arasında mübarizə bir növ alovlanır. Hətta İsmayıl Osmanlı ilə mübarizə aparmaq üçün Avropa dövlətləri ilə də əlaqə saxlayır, ora nümayəndəliklər göndərir. Portuqallara imkan verir ki, onlar gəlir Hörmüzdə möhkəmlənsinlər, Hörmüzə yerləşsinlər, Hörmüzə olaraq güzəştə gedir. Əvəzində güya Portuqallar bizə odlu silah verəcəkdi, amma sonra nəticədə görürük ki, Portuqallar odlu silahı göndərmirlər. Və o toqquşma nəhayət baş verir. O toqquşma hansı toqquşmadır? 1514-cü ildə Səfəvilərlə Osmanlılar arasında olan Çaldıran döyüşü. Bir tərəfdə Səfəvi, digər tərəfdə Osmanlı, burada birinci Səlimdir. Çaldıran döyüşündə Osmanlılar qalib gəlirlər. Niyə? Çünki hərbi qüvvələri, odlu silahları vardı, amma bizim odlu silahımız yox idi. Yəni, kitablarınızda bu formada qeyd olunur. Hətta Çaldıran döyüşündən sonra Osmanlılar Təbrizə daxil olurlar, Təbrizi tuturlar.
Amma Təbrizdə çox qalmırlar. Yeniçərilərin etirazı və digər məsələlərə görə Təbrizdən çıxmalı olurlar. İsmayıl da 1524-cü ilə qədər hakimiyyətdə qalacaq və daha sonra isə 1524-cü ildə öləcək. İsmayıl öləndən sonra 1524-cü ildə hakimiyyətə gəlir Səfəvi dövlətində İsmayılın oğlu Şah 1-ci Təhmasib. Sadəcə problem ordadır ki, Təhmasib hakimiyyətə gələndə Təhmasibin 10 yaşı var. 1524-1576. Bu arada ən çox hakimiyyətdə qalan Səfəvi hökmdarıdır. Amma Təhmasibin 10 yaşı var. Təhmasib az yaşlı olduğu üçün ilk dövrlərdə 1524-25, yəni 30-cu illərə qədər biraz dövlətin daxilində əmirlər arasında hakimiyyət uğrunda mübarizə gedir. Niyə? Çünki Səfəvi dövləti 7 böyük tayfanın birləşməsi nəticəsində yaranmış dövlətdir və hər bir tayfa istəyir ki, özü vəkil vəzifəsinə yiyələnsin. Nədir vəkil vəzifəsi? Vəkil vəzifəsi Səfəvilərdə şahdan sonra ikinci yerdə olan vəzifədir. Yəni bir növ şahın atabəyi, lələsi, tərbiyəçisi hesab olunurlar. Onlar, yəni şaha sözünü keçirə bilən insanlar. Şəkil və əmir əli məra vəzifələri uğrunda mübarizə gedir. Son nəticədə bu mübarizələri aradan qaldırıb sabitliyi təmin eləmək olur. Sonra 1534-cü ildə yenə Xorasanda Şeybanilər qiyam qaldırıblar. Xorasan məsələsi var burada. Şeybanilər Təhmasib deyir ki, gedim bu məsələni həll eləyim. Təhmasib təzə qapıdan çıxır. Görür ki, gəldilər. Kim gəlib? Sultan Süleyman Qanuni. Sultan Süleyman Qanuni Azərbaycana 4 dəfə yürüş eləyəcək Təhmasibin dövründə. 1534 birinci yürüşdür. Birinci yürüşdə Təbriz tutulacaq. Amma Təhmasib yandırılmış torpaq taktikası həyata keçirib deyə Təbrizdə qala bilməyəcəklər. Geri dönəndə Ərəb, İraqı və Bağdadı tutacaqlar Osmanlılar. Yadınızda saxlayın, 1534-cü ildə Süleymanın dövründə Osmanlılar Ərəb, İraqı və Bağdadı tuturlar. Sonra 1535-ci ildə yenə gələcək. 1535-ci ildə yenə Təbrizdə tutacaq. Yenə biz yandırılmış torpaq taktikası yenə çıxmış olacaq. Hətta 1535-ci ildə yeni salınmış bir döyüş var, Həmədan döyüşü. Həmədan döyüşünə məğlub olub geri qaytarılacaq. Yazaq da bura, Həmədan yazaq. Deyim də bu il çox istifadə edirik bu döyüşdən, biz qalib gəlirik. Sonra elə ardıcıllıqla getmiş olsa, xronoloji ardıcıllığı pozmuyor. Şirvanda da üsyan qalxır. Yəni bundan Osmanlıların gəlib getdiyini görən Şirvanlar da üsyan qaldırmağa başlayırlar. Son Şirvan hökmdarı var Şahruq. Təhmasib deyir ki, artıq bu Şirvan çox qaldı. Gəlin bu Şirvanları da hakimiyyətdən sala və dövləti tamamilə süquta uğrada. 1538-ci ildə Şirvanşahlar dövləti, bəli, bu o Şirvanşahlardır. Şirvanşahlar dövləti süqut eləyir. Şirvan olur. Şirvanşahlar dövləti olur. Şirvan bəylərbəyliyi. Şirvan bəylərbəyi ilə təyin edilir öz qardaşı Əlqas Mirzənin. Amma sonra həmin bu Əlqas Mirzə kreslo Şirin gəlir, deyir ki, mən qardaşıma qarşı çıxış eləyim. 1547-ci ildə Şirvanda qiyam qaldıracaq və qaçacaq Osmanlıya. Osmanlıya qaçacaq, Süleyman da deyəcək ki, gəl qardaşım. 1548-ci ildə Sultan Süleymanın Azərbaycana 3-cü yürüşü baş verəcək. Bu yürüşdə yenə Süleymana kim kömək eləyir? Həmin bizim bu Əlqas Mirzə. Amma bu yürüşdə də yəni elə bir nəticə yoxdur. Yəni Təbrizə tutub onu geri çəkilməli olurlar. Sonra 1552-ci ildə biz başlayırıq əks hərbi əməliyyata, Anadoluya yürüşlərə. Son yürüş isə 4-cü yürüş 1554-cü ildədir, 4-cü yürüş. Burada artıq Buğurt qalası yaxınlığında döyüş olur. Bu Buğurt qalası yadımıza sallıq neçənci əsrdə inşa edib? 12-ci əsrdə Axçay sahilindədir və Şirvanşahlar dövlətinin mədəniyyətinə aiddir. Buğurt qalası yaxınlığında döyüşdə Səfəvilər Osmanlılar məğlub eləyəcəklər. Osmanlılar məğlub olandan sonra 1554-cü ildə Naxçıvanı tutub yandıracaqlar. Bu dəfə Təbriz deyil, bəli şükür, Təbriz deyil artıq. Bu dəfə Naxçıvanda Naxçıvanı tutub yandırırlar. Ən sonda müharibə 1555-ci ildə Amasiya sülhünün imzalanması ilə başa çatacaq. Amasiya. Bu sülhün şərtlərinə görə bütün Azərbaycan və Şərqi Gürcüstan qalacaq. Səfəvilərin əlində Qərbi Gürcüstan və Ərəb İraqı da qalacaq Osmanlının əlində. Bu arada indi yadıma düşdü, onu bir dənə qeyd edeyim. Çaldıran döyüşündən sonra Osmanlılar dedi Təbrizə daxil oldular, amma Təbrizdən çıxdılar. Bəs Çaldıran döyüşündən sonra Osmanlılar hansı ərazini ələ keçirdilər deyə bizdən soruşsa, qeyd edirsiniz, Cənub Şərqi Anadolu. Anadolu. Bu tutuldu Osmanlılar tərəfindən. Bu belə, bu oldu siyasi məsələlər. Bir də 1555-ci ildə Təhmasib artıq görür ki, Təbriz tez-tez yürüşlərə məruz qalır. Ona görə 1555-də paytaxtı Təbrizdən köçürür Qəzvin şəhərinə. Bunu eləyən kimdir? Təhmasib. Ümumiyyətlə, Səfəvi dövlətində paytaxt dəyişdirən iki dənə hökmdar var. Onlardan biri Təhmasibdir, digəri isə Şah 1-ci Abbas olacaq. Bu siyasi məsələlər digər məsələlərə gələndə Səfəvi dövləti inzibati cəhətdən bəylərbəyliklərə bölünüb. İlk vaxtlar iki bəylərbəyliyi var idi, Təbriz və Qarabağ. Sonradan isə Şirvan gələcək. 17-ci əsrdə isə Çuxursəd bəylərbəyliyi
bəy olacaq. Bəylər bəyliyi kim idarə edir? Təbii ki, bəylər bəylər idarə edirlər. Bəylər bəylər məhəllələrə bölünür. Məhəlləri idarə edir 16-cı əsrdə naib, 17-ci əsrdə isə qulbayı. Xidmətə görə verilən torpaqlarımız tiyuldur. Dövlət teokratik monarxiyadır, yəni dini monarxiyadır, şiəli ilə gedirlər. Dövlətdə şahdır, şahdan sonra bütün qanunverici və icraedici hakimiyyət şahın əlindədir. Şahdan sonra vəkildir, dünyəvi və dini işlərdə tam hüquqlu müavin. Ordu komandanı Əmir Əli Üməradır. Çərik dəstələri var, çərik dəstələrinə qorçu başlar rəhbərliyi edirlər. Baş vəzir var, maliyyə, məxaric və mədaxil işlərinə də rəhbərliyi o edir. Bu belə, mahalların naiblər 17-ci əsrdə qulbəylər idarə edəcək. Mahallar bölündü şəhərlərə və kəndlərə. Şəhərləri kələntər, kəndləri isə kənd xodaları idarə etmiş olacaqlar. Bu oldu belə. Görüm nə qədər olub dəqiqəmiz. 20 dəqiqə, məncə yaxşıdır 20 dəqiqə. Biraz da Səfəvlərin 16-cı əsrdə ikinci müharibəsindən danışaq. Yekunlaşdıraq Səfəvləri. Bir dənə sualımızı qoyaq cibimizə. Deməli, Təhmasib nə oldu? Təhmasib öldü. Bu arada Təhmasibin dövrünü 1565-də tamğanın da ləğv edilməsini yadınızda saxlayın. Onu zaten sosial-iqtisadi həyatın içərisində deyəcək, amma burada da deyək bilək ki, Təhmasibin dövründədir. Gəldik Təhmasib öləndən sonra. Təhmasib öləndən sonra biz əsas bugün 3 dənə, 3 Şah Abbasdan da çox danışmayacağıq. Təhmasib getdi, gəldi Şah 2-ci İsmayıl. İsmayıl hakimiyyətdə olacaq cəmi 1 il, 76-77-ci illərdə. Niyə az hakimiyyətdə olub? Ümumiyyətlə, Təhmasib tərəfindən İsmayıl 1556-cı ildə zindana salınmışdı, Qəhqəhə qalasındaydı və 20 il o zindanda qalır. Sonra Təhmasib öləndən sonra kiçik bir qarışıqlıq baş verir. Səfəvi dövlətinin daxilində hakimiyyətə kimin gələcəyi ilə bağlı məsələ var. O da Təhmasibin qızı Pərixan İsmayılı çıxartdırır, həbsdən gətirir ki, bəlkə onun adından dövləti daha rahat idarə edə bilər. İsmayıl da gəlir, o qədər 20 il zindanda qalmışsan, biraz problemləri olub. Ciddi cəza tədbirləri həyata keçirir dövlətin daxilində. Ona görə 1576-cı ildə İsmayıl, 77-də daha doğrusu, İsmayılı öldürəcək. Hakimiyyətdən salınacaq. İsmayıl hakimiyyətdən salınandan sonra hakimiyyətə gələcək Şah Məhəmməd Xudabəndə. Onun da gözləri zəif olub deyə dövlət, yəni mərkəzi idarəçilik 1578-1587-ci illər mərkəzi idarəçilik Xudabəndənin dövründə zəifdir. Bunu bu formada yadınızda saxlayın. Təbii ki, bir dövlətin idarə sistemi mərkəzdən zəifdirsə, xarici, yəni dövlətlər o dəqiqə gözləyirlər ki, nə vaxt zəifdirsə yürüş eləyək. Osman da baxır-baxır deyir ki, hə, Məhəmməd Xudabəndə gəlib zəif bir hökmdardır. Elə zaman bu zamandır ki, yürüş eləyək və Səfəvlərlə mübarizəmizi davam elətdirək. Bununla da 1578-ci ildə, buradan yazacağım, 1578-1590-cı illəri əhatə edən Səfəvi-Osmanlı müharibəsinin ikinci mərhələsi başlamış olur. Birinci mərhələ 1514-də Çaldıranla başlayıb, 1555-də Amasya ilə bitəcək. İkinci mərhələ 1578-də Çıldırla başlayıb, 1590-da İstanbul sülhü ilə bitəcək. Deməli, bu müharibədə Osmanlıya kömək eləyir Kırım türkləri. Ümumiyyətlə, Kırım xanlığı. Kırım xanlığı nə vaxt yarandı? Bu 15-ci əsrin əvvəllərində Qızıl Ordu dövlətinin parçalanması nəticəsində. 1578, Çıldır gölü yaxınlığında döyüş. Səfəvlər məğlub olur, Osmanlılar qalib gəlirlər. Səfəvlər niyə məğlub olur? Qızılbaşlar arasında birlik yoxdur. Tayfa fərqli-fərqli, tayfa müxtəlifliyi var qoşunda. Tayfalar fərqli-fərqli və yəni hər bir tayfa öz dediyini daha üstün hesab edir. Ona görə bir birliyi yoxdur deyə qızılbaşlar məğlub olurlar. Osmanlı qalib gəlir. Həm də Osmanlılar sadəcə həmin dövrdə Səfəvlərdən daha üstün bir durumda idilər. Sonra 1578-ci ildə növbəti döyüşümüz Molla Həsənli döyüşüdür. Molla Həsənli. Bu döyüşdə Səfəvlər qalib gələcəklər, amma burada kimə? Kırım xanlığının qoşunlarına qalib gəlmiş olacaqlar. Çıldırır mı? Yazmış deyirəm Səfəvi məğlub olub, yazmışam Səfəvi qalib gəlib. Görürsünüz içimdəki milliyyətçiliyi. Səfəvlər qalib gəlirlər Kırım tatarlarına Molla Həsənli döyüşünə 1578-ci ildə Şirvanda azad edirlər. Çıldırdan sonra Gürcüstan falan tutulmuşdu. Növbəti döyüşümüz olacaq 1583-cü ildə Niyazabad döyüşü. Burada yenə Səfəvlər qalib gələcəklər, Osmanlılar məğlub olacaq. Lakin 1583-cü ildə artıq Osmanlılar qərb tərəfdə çıxırsa da tutmağa başlayacaqlar. 1585-ci ildə son döyüşümüz Sufyan döyüşüdür. Sufyan döyüşündə də Səfəvlər məğlub olacaq, Osmanlılar qalib gələcəklər. Bundan da artıq demək olar ki, bir müharibənin taleyi həll olunmuş olacaq. Çünki Sufyandan sonra Təbriz də tutulacaq, Təbrizdə Qeysəriyyə bazarı yandırılacaq. Bu istər-istəməz Səfəvlərin vəziyyətini ağırlaşdıracaq. Həm də həmin dövrlərdə bir tərəfdə 80-ci illərdə Osmanlı
Osmanlı ilə mübarizə aparır Səfəvilər. 1586-89-cu illərdə də bundan istifadə edən Şeybanilər də gəlib Xorasanı tuturlar. Xorasan. Ona görə Səfəvi həm şərqdən, həm də qərbdən hücumlara məruz qalır deyə istənilən müdafiə istədiyi kimi müdafiəni təşkil edə bilmir. 1585-ci ildə Sufyan döyüşü olandan sonra Həmzə Mirzə istəyir ki, Osmanlılarla sülh müqaviləsi imzalasın. Deyir ki, bəs gəlin belə eləyək də. Tutduğunuz ərazilərdən yəni Təbrizi qaytarın, qalanı sizdə qalsın. Heç nə demirik, müqaviləni imzalayarıq. Amma Osmanlı qəbul eləmir, deyir ki, vəbşə Təbriz də bizdə qalacaq. Razılaşırsınız da müqaviləni belə imzalayırıq. Nəysə elə o həmin vaxt Həmzə Mirzəni də öldürürlər. Bu sülh danışıqları da burada bitir. 1587-ci ildə Məhəmməd Xudabəndə hakimiyyətdən gedir. Daha doğrusu hakimiyyətdən salınır və hakimiyyətə Şah 1. Abbas gəlir. 1587-1629-cu illər və Azərbaycan ərazisinin böyük bir hissəsi Osmanlılar tərəfindən işğal edilib. Digər tərəfdə də Xorasan tərəfdə də Şeybanilər işğalı həyata keçirirlər. Abbas düşünür ki, nə eləyək? Təbii ki, müharibəni dayandıraq. Çünki bu formada müharibə aparmaq qeyri-mümkündür. 1590-cı il İstanbul sülhü imzalanır. İstanbul sülhünə əsasən Səfəvilər və Osmanlılar. Osmanlılar Azərbaycan torpaqlarının böyük bir hissəsini işğal edirlər. Səfəvilərin əlində Azərbaycan deyilə biləcək 3-5 ərazi qalır ki, bu da Lənkərandı, Xalxaldı, Qaracadağda, Ərdəbildi, Zəncandı. Digər yerdə qalan ərazilərin Azərbaycanın böyük bir hissəsi Osmanlıdadır, Şərqi Gürcüstan Osmanlıdadır. Səfəvilər çox ağır bir vəziyyətdədirlər. Ümumiyyətlə, Səfəvilərin imzaladığı ən ağır şərtli sülh müqaviləsi hesab olunur İstanbul müqaviləsi. Abbas müqaviləni imzalayır. Müqaviləni imzalayandan sonra deyir, nə etmək lazımdır? Təbii ki, müharibə bitdi. Artıq müharibənin təsirlərini dövlətdən atmaq lazımdır. Yəni, dövlətdə elə vəziyyətə gətirmək lazımdır ki, növbəti müharibəyə hazırlaşanda artıq vəziyyətimiz o olmasın. Ona görə iki dənə siyasət həyata keçirir Abbas. Birincisi, hərbi islahat. Digəri isə inzibati islahat. Hərbi islahatına əsasən inzibati islahat. Tayfa müxtəlifliyi prinsipi ləğv edilir. Tayfada irslik prinsipi ləğv edilir. Daha doğrusu, irslik prinsipi ləğv edilir, qoşun tayfa müxtəlifliyi prinsipi əsasında qurulur. Yəni, eyni sözləri o qədər deyirəm, sonra belə yadımdan çıxır. İrsliyi ləğv edədilər, qoşun tayfa müxtəlifliyi prinsipi əsasında qurulmağa başlandı. İlk dəfə odlu silah gətirildi Səfəvi qoşununa. Topçular var, tüfəngçilər var, qulamlar var, bir də qızılbaşlar var. 4 yerə böldülər. Topçular, yəni bildiyimiz topçular, tüfəngçilər əhalinin aşağı təbəqəsindən yığılan topçulardır. Qızılbaşların tək başına silah gəzdirmək hüququ ləğv edilir bu islahata əsasən. Yəni ordu gücləndirilir. Artıq odlu silahımız da var, ordu hazırdır. Bəs inzibati islahat nədir? İnzibati islahatda 1593-cü ildə bu İstanbul sülhünə görə Səfəvilərin əlində qalan o həmin dediyimiz 3-5 ərazini birləşdirir və adını da qoyur Azərbaycan Bəylərbəyliyi. Mərkəzi də olur Ərdəbil. 1598-ci ildə də paytaxtı köçürəcək Qəzvindən İsfahana. Bu da oldu Abbasın inzibati islahatı. Bunları eləyəndən sonra 3 dənə istəyi var Abbasın 16-cı əsrin sonu üçün. Onları yazır, saxlayır. Nədir bu istəklərimiz? 1. Xorasanı Şeybanilərdən almaq. 2. Osmanlıları torpaqlardan çıxartmaq. 3. Portuqalları Hörmüzdən çıxartmaq. Yəni, bu şeydir. İndiki dövrdə bir manifest 777 yazıb, qoyub ora. Sonra səhər duracaq, bir Xorasan da qarşısına bir dənə belə işarə qoyacaq. Osmanlıya da, Portuqalıya da. Çünki bu iç istəyinin üçünü də həyata keçirmiş olacaq. Nə zaman? Bu da olsun bizim növbəti dərsimizin videosu. Bu qədər izlədiyiniz üçün təşəkkür edirəm. Növbəti dərs videolarımızda görüşənə qədər. Hələlik.